Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün qiyməli, tərəvəzli bir nahar yeməyi hazırlayırıq. Bunun üçün badımcanı lay-lay doğradıq. Yaxşı-yaxşı duzlayırıq ki, acısı çıxsın və qoyuruq bir qırağa. Tavaya bir qaşıq yağ qoyuruq və qiyməmizi qoyuruq üstünə. Daha doğrusu çəkilmiş ətimizi qoyuruq üstünə və bunu qoyacaq ocağa yaxşı-yaxşı qovrulsun. Burada mən mal ətindən, quyruqdan və soğandan istifadə eləmişəm. Yəni, hamısı ət maşından keçib. Üzərinə duz, sarı kök və istiot əlavə edirik və bunu yavaş-yavaş qoyuruq qalsın, qovrulsun. Bu arada tavamıza yuyulmuş, lakin sıxılmamış badımcanı qoyuruq. Onlar da yavaş-yavaş özləri üçün qızarır. Amma ki, yağı ancaq dibinə bir balaca sürtürük. Yağın içində üzməsin. Bu üz, bu üz çevirərək qızartdığımız badımcanlar və bibərlər bizə bir azacıq kebabı xatırladır. İstərsiniz buna kebab da deyə bilərsiniz. Daha sonra da pomidorlarımızı eyni ilə qoyuruq və qızardırıq, yağsız. Fikir verin ki, burada yağ yoxdur. Hamısı yağsız, yavaş-yavaş tabada, türklər demiş, izqara eləyirsiniz. Yəni, o üz, bu üz bir balaca izi qalır tavanın. Artıq bunlar hazırdır, bunu qoyaq qırağa. 1-2 diş sarımsağı götürdüm və onu əzdim. Ət artıq qorulub, onu bir boş qaba yığırıq, ya bir qaba, hansı qabda servis edəcəksinizsə ora yığın. Və artıq gördüyünüz kimi pomidorlar da qızarıb, onu qırağa qoydum. Sarımsağı isə yağı qovurduğum, daha doğrusu əti qovurduğum yağda bir balaca döndərdim. Badımcanları ora qoyub, belə rulet halında yumurladım. Vəssalam. Servis qabınızı yığın və artıq sizin qonaqlar və ya ailə üzvləriniz bunu dada bilər. İndidən hazırlayanlara nuş olsun və paylaşmağı, rəylərinizi yazmağı, like etməyi yadınızdan çıxarmayın. Sağ olun, sağlıqla qalın, ruzu bərəkətiniz bol, canınız sağlam olsun. Xudahafiz.